Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Mənim mamam xəstədir. Mən mamam 3 ildir, 4 ildir ruh xəstədir, yorğun döşəkdə olur. Mən Cəlilabad rayon mərkəzi xəstəxanasında müalicə elətdirmişəm, yatızdırmışam, xeyrin görməyib. Aparmışam Lənkərana, Lənkəranda müalicə yazdırıb, yazıblar, gətirmişəm evdə elətdirmişəm, yatızdırmağa imkanım olmayıb. Gətirmişəm evdə müalicə elətdirmişəm, xeyrin görməyib. İndi danışa bilmir, eləyə bilmir. Mən mamam yorğun döşəkdə olur. Sözlərini düz deyə bilmir. Mən ona pensiya düzəltdirmişəm, imtina gəlib. İmtina gəlib təkrar müalicə olunmalıdır, müayinədən keçməlidir. Mənim imkanım yoxdur. Gedirəm İlham doktora, Cəlilabad rayon mərkəzi xəstəxana baş həkimi İlham doktora deyirəm. Atır ora bura, süründürür, sözü üstə durmur, eləmir. Mən ünvanlı yardım ala bilmirəm. Sənət göndərmişəm, imtina gəlib, sən həmən ünvanda yaşamırsan. Mən az yaşlı uşağım var. Sana prezidentimiz İlham Əliyev uşağa, az yaşlı uşağa 3 il müddətinə pul verir, uşaq pulu verir. Mən onu ala bilmirəm. Gedirəm, deyir, ünvanlı yardım almırsan. Cəlilabad rayon desinfesinə gedirəm. Deyirəm, deyirsən, ünvanlı yardım almırsan. Yoldaşın işləmir, ona görə düşmür, alınmır. Mən də Azərbaycan vətəndaşıyam. Xahiş edirəm, özüm xəstə adamım, 55 manat pensiyalıyam. Xahiş edirəm, mənə kömək edəsiniz. Mən neynəməliyəm? 55 manat pensiya ilə ailə saxlamaq olar. Heç bilmirəm, 6 manata, 3 manata təzyiq dərmanını alıram. Hər həftə, hər 2 həftədən bir, 1 həftədən bir təzyiq dərmanı 3 manata alıram paçkasını. Mən nətər eləməliyəm, neynəməliyəm? Mənim ümidim bir dənə anama gəlir. Mənim atam irəmətə gedib, qardaşım irəmətə gedib. Mən bir dənə ümidim anama gəlir. Mən neynəməliyəm? Xahiş edirəm, mənə kömək edəsiniz. Mən onun pensiyasını düzəldim. Onun pensiyası öz dərmanından ödəsin. Kimə də deyirəm, baxmır. Nə qayraq yaxşı.